İndi isə bir il əvvələ qayıdacağıq. ATV Xəbərdə Vətən Müharibəsinin hər gününə nəzər salacağıq. 30 sentyabr 2020-ci il. Vətən Müharibəsinin 4-cü günü. Ordumuz zəfərə doğru sürətlə irəliləyir. Bundan qorxuya düşən aziz düşmən isə daha da azğınlaşır. Döyüş meydanında Azərbaycan əskərinin qarşısında tab gətirə bilməyib qaçır. Gedərkən terrorçu əməllərindən də əl çəkmir. Ülkə əhalinin yaşadığı ərazilər hədəfə alınır. Mərmilər günahsız insanların həyatına son qoyurdu. Ordumuz isə bütün bunların qisasını döyüş meydanında dərhal alırdı. Bizi zəfərə aparan, 30 illik həsrətə son qoyan vətən müharibəsinin 4-cü günü. Dumanlı, çiskinli hava, insanı vahiməyə gətirən güllə səsləri, bir də ətrafda partlayan mərmilərə əhəmiyyət verməyərək irəliyən şir ürəkli Azərbaycan əskəri. Əks hücum əməliyyatı başlayandan indiyədək düşmənin 2300-dən artıq canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-dan artıq tank və digər zirehli texnikası, 200-dən artıq artilleriya, yaylım ateşli raket sistemleri, minata, 25'ten çok hava hücumundan müdafiə vasiteleri, 6 komanda idare etme ve komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50'den artık tank əleyhinə vasiteler, 55'ten artık avtomobil texnikası məhv edilir. Ordumuz karşısında aciz kalan düşmən ise yenə eyni senaryini tekrarladı. Silahlar yaşayış məntəqələrinə tuşlandı. Tərtər növbəti dəfə ağır artilleriyanın hədəfinə çevrildi. Ölüm saçan mərmilər rayonu günahsız insanların al qanına boyadı. Rəsmi açıqlamalara görə həmin gün yüzlərlə mərminin düşdüyü Tərtərdə iki mülki vətəndaş həyatını itirdi, 15 nəfər yaralandı. Səhərt edən gezləmizə aparılır səfərbərliyə yola salmağa. Önündə atdılar bankamatın yanına. Orada yaralandılar, getirilir bayansiyaya əməliyyatdan almadı. Eyni gündə həm atasını, həm də həyat yoldaşını qara torpağın qoyuna verən Nərmin isə həmin günün acı xatirəsi ilə bir ömür yaşamağa məhkum oldu. Artıq o, iki körpəsi kimi özü də həyat yolunda atasız adımlayır. Mənim atım da yanda gidiyordu. İmkinde şey yaptılar. Arzularım vardı, şahlarım gördüm. Ben de bugün dedim ben de. Bütün bunların fonundaysa terrorçuların unutduğu bir məqam var idi. Nə axıdılan qanın qisası yerdə qalacaqdı, nə də törədilən cinayətlər xalqın əzmini sındıracaqdı. Bəli, qisasın alınması uzun çəkmədi. 44 gün boyunca bütün xalq, ordu və ali baş komandan bir yumruq kimi birləşdi. Dəmir yumruq kimi. Bu birlikdən doğan gücün qarşısındaysa düşmən tab gətirə bilməyib təslim oldu. Aynur Ekbar qızı, Aslan Məmmədli, Vicay Cahangirli, ATV Xəbər.